karış torpağımız. Her birinin öz yeri var, benim elim doğma diyar. Güzelliğine o bir bahar, geleceğe ışık saçar. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Sözü var, hürmeti var, ülkelerin arasında. Böyle güzel, böyle zengin var dünyanın harasında. Vatanının mağrur güçlü, özü değil ilhamı var. Hoş günlere giden yolda, diyemedi bayramı var. Her birinin öz yeri var, benim elim doğma diyar. Güzelliğine o bir bahar, geleceğe ışık saçar. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Her birinin öz yeri var, benim elim doğma diyar. Güzelliğine o bir bahar, geleceğe ışık saçar. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana. Kurban olun Azerbaycan, bu müqəddəs torpağına. Akı dikildi evladına, koy sevinsin her bir ana.
torpa, dayağımsan bu dünyada. Doğma anam, ey Mehriban, ey qəhrəman Azərbaycan. Attım qucağından, oldu sellər, çağlasa da, həsrət qaldın sən ışığa, zaman zaman Azərbaycan. Bayrağını endirdilər, ancaq özün əyilmədin. Alqış bugün o ucalan, bayrağını Azərbaycan. Səhərlərin qoy açılsın, təzə nurlu bahar ilə. Gələcəyə mərd atdım da, uğurla get Azərbaycan. Şəhidlərin al qanından lalə açmış yollar ilə. İstiqlalın sabahına qürurla get Azərbaycan. Gelsin senden bir seda, layık düştün feryada. Gelsin senden bir seda, layık düştün feryada. Sen tanıdın dünyaya, Azerbaycan bayrağı. Sen tanıdın dünyaya, Azerbaycan bayrağı. Baş eğdim sana sağlam, sen bende eşeğim. Al güçlü sana imam, Azerbaycan bayrağı. Al güçlü sana imam, Azerbaycan bayrağı. Müstakillik remzi sen, her zaman kalbimde sen. Müstakillik remzi sen, her zaman kalbimde sen. Gönüllerde yaşa sen, Azerbaycan bayrağı. Gönüllerde yaşa sen, Azerbaycan bayrağı. Baş eğdim sana sağlam, sen bende eşeğim var. An dişli sana imam, Azerbaycan bayrağı. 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 98-ci ildə Müsəlman şərqində ilk dünyavi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı bir gündür. Bu, Respublika Azərbaycanlılarının tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoymuşdur. İlk dəfə olaraq Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlament respublika ve ilk demokratik, hüquqi ve dünyevi devlet numunesi idi. Bir kere yükselen bayrak, bir daha emmez şairlerinden müstakil Azerbaycan Cumhuriyeti kısa ömründe büyük naletler ve galibiyetler elde etmiştir. Müstakil Azerbaycan Cumhuriyeti kısa ömründe büyük nailiyetler ve galibiyetler elde etmiştir. İlk defa kadınlara seçim hüququ tanıyan, kadın kişi bərabərsizliyini təmin eden Cumhuriyet, o cümleden milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkiler, beynəlxalq əlaqələr ve beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlaliyə sağlamlığının rəsmiyyəti tanınması ve Azərbaycan bütövlüyünü təmin etmiştir. Azərbaycan Demokratik Respublikası cəmi 23 ay fəaliyyət göstərebildi. Təəssüflər olsun ki, Sovetlər Birliği Azərbaycan'a məcburi surətdə öz tərkibinə daxil etdi. Bolşevik tərəfindən devrilməsinə baxmayaraq istiqlal iddiası yenilmədi. 20-ci yüzillikdə Azərbaycan xalqı 2 dəfə öz müstəqilliyini bərpa etməyə nail oldu. 1991-ci ildən dövlətimiz yenidən Azərbaycan Respublikası adlanmağa başladı. 3 rəngli, ay ulduzlu bayraq yenidən dövlətimizin səmasında dalğalandı. Azərbaycan Respublikasının yenidən bərpası və inkişafında ulu öndərimiz Heydər Əliyev cənablarının böyük rol olmuşdur. Bu dahi insan Azərbaycan xalqının yaddaşında qurucu və xilaskar xalq məhəbbətini qazanan öndər kimi qalmışdır. O xalqımızın iftixarı, ürəklərimizdə yer tapan liderdir. İnadımla bağlı bu xalqın hər zəfəri, qədəmin dayan yerdən səhralar da gül açır.
saxladın. Sən elə bir zirvəsən, küləklər neynəyəcək? Günədim, bu günümsən, sənin nədir gələcək? Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Baba. Baba, müstəqil olmaq nə deməkdir? Müstəqil olmaq o deməkdir ki, hər bir insan bu həyatda azaddır. O öz doğma dilində danışmaq hüququna malikdir. Müstəqil olmaq o deməkdir ki, hər bir insan öz adət-ənənələrini qoruyub saxlaya bilir. Bir vaxtlar var idi ki, heç milli bayramlarımızı belə əməlli başlı keçirdə bilmirdik. Hər bir şey üçün üstümüzdə nəzarət var idi. Bala, sən sevin ki, müstəqil, azad bir ölkədə yaşarsan. Baba. Baba, müstəqil olmaq üçün nə etmək lazımdır? Müstəqil olmaq üçün birinci növbədə vətənimizin keşiyində möhkəm durmaq lazımdır. Elə etməliyik ki, yadellər bizi bir daha heç vaxt əsarət altına ala bilməsinlər. Azərbaycan iki doğulları gecə-gündüz vətənin keşiyində duraraq, hətta canlarından belə keçməyə hazırdırlar. Artıq bizim öz milli ordumuz, üç rəngli bayrağımız var. Mən inanıram ki, Qarabağın gözəl güşələri də özümüzə qaytarılacaqdır. Baba, mən sənə söz verirəm ki, böyüyəndə igidəskər olub vətənimi düşmanlardan qoruyacağam. Mən buna inanıram bala. Dur gedək, ağaclara su verək. Qoy onlar da sənin kimi böyüyüb, vətənimizə xeyir bərəkət gətirsin. Sərgənin ifasında bir mahnı dinləyək. Mən onun sinəsindən südəmim zaman
Baş əyməyir huzurumda bu. Yoxdur vicdanında qanun qorxusu. Şair, hökmüdarın huzurundasan. Bunu siz belə düşünürəm mən. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanım böyük heykəli. Qılınclar toqquşub iş görən zaman neyləyə dediniz quru bildirin? Vicdan dediklər bir həqiqətdir. Beşiyi, məzarı, əbədiyyətdir. Bəs zindan necədir, qaranlıq zindan? Soyuq məzarı da zinətdir insan. Yenə göylərdədir şair xəyalın. Əzəldən idudu yoxdur kəmalın. Aha, sınayırdım idrarçınızı. Əzəldən bir şair görürəm sizi. Xoşbəxt xəlq eyləmiş sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl. Çox gözəl, inanın ki, mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin busatı, o ulduz, o ay sizə tapşırılsın bu gündən sonra. Ancaq bir şərtim var. Buyurun görək. Gərək fars dilində yazsın sənətkar. Farsının öz qüdrətli şairləri var. Nə soğdur onlar böyük sənətkar? Bizim bu dağların oğlayan mən də az-az uydururam yerlərə. Yaxşı, gərək götür bu inadından. Bu qədər naşükür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məslək eşqi ilə yaşayanları. Mən eller bağında azad bir quşam, mən səni şöhrətə satılmamışam. Ayağı sarıqlı kiçik bir ölkə, böyük bir dostlar yarattı bəlkə. Dayan! Bu bağçanın hər bir budağı üstündə min gül, min sək yetirir. Sizin gördüyünüz bu çoban torpağı nizamilər, füzullər yetirir. Nizamiyə bax, Füzuliyə bax. Günəşi ölçsə də qara buludlar, onun günəş adlı bir qüdrəti var. Görünür günəşə iştaham var. Günəşdən gizlənən yarasalar. Allah ver. Mən bir batı gəlib, sizinlə danışmaq istəyir. Ne gəlsin? Hakimin hökmü, günəli onun vicdanı ilə qardaş olmalı. Bizə qalmayacaq dünyanın malı. Şairdir, qəlbi var, şirin sözü var. Böyük bir ölkənin, onda gözü var. O ölsə, dağlar da dil deyib ağlar. Əfv et, yaxşılıq qalır yazıca. Dinin düşmənidir, o ölsün gərək. Xeyr, o vaqifdir eşqə gələrək. Bəzən qamçılayır zəmanəsini. Bəzən qamçılayır zəmanəsini. Allah da çox sevir şeir səsini. Allah da çox sevir, Allaha yalvar. Onun məndən də çox ədalətli var. Əgər bacarırsa, qoy sağ saxlasın. Axı siz hökmüdarsınız. Yaxşı, qoca mən. Artıq hər kəsdir. Amma kəsəcəyəm yazan əlini. Bir də həcv deyəm azı dilimi. Razısan? Razıyam mülk hökmüdar. Mərhəmət sahibi olur ağalar. Eyb etməz, sizə də çatar bir əvəz. Satır cinsisiniz, doğub törəməz. Aqib, indi get. Saray həyatını büsbütün tərk et. Gərək yaşamasın qədir naşından. Sən həqiqətini ağzına daş bas. Mən az görməmişəm bu sarayları. Burada göyə çıxan ahuvayları. Görmüşəm xanların vəfasını mən. Xanların zülmünü, cəfasını mən. Görmüşəm zamanın min rüzgarını. Ustad anaların göz yaşını. Nifrət, qan tərafazlara nifrət. Yaşasın azadlıq, bir də məhəbbət.
Müdəh canlı vətəndir ay can. Gözə gəlir düşünsəm, hələ tanrılarımdır. Sırana coşdurdan, hələ şahtalarımdır. Gözə gəlir düşünsəm, hələ tanrılarımdır. Sırana coşdurdan, hələ şahtalarımdır. Canımdan istəsən, istəyən dostlarımdır. Canımdan istəsən, istəyən dostlarımdır. Gəlib oturub ağlayanlar. Azərbaycan oğlu ya, Azərbaycan oğlu ya. Gəlib oturub ağlayanlar ya. Azərbaycan oğlu ya, Azərbaycan oğlu ya. Azərbaycan oğlu ya, Azərbaycan oğlu ya. Azərbaycan oğlu ya, Azərbaycan oğlu ya. Azərbaycan oğlu ya, Məhdudin oğlu ya. Deyilən bir həqiqət varsa, o da yalnız insanın öz vətəninə, öz mənliyinə, öz layaqətinə sahib olmasındadır. Biz azadlığın qüdrətinə inanırıq. İnsanın gözəl fikirlərinin pərvazı, insan layaqətini yüksəlişi üçün